Həmişə azad olun. Təşəkkür edirik. Təşəkkür edirəm. Bu cürlü xoş gündə biz bilirik ki, azadlıq yaxşı şeydir. Ümumiyyətlə, insanın məhbəs həyatından sonra azadlığa çıxması. Düzdür, biraz emosiyalar buruğan olur. Bu birdən-birə qapalı yerdən gəlirsən azadlığa, təsəvvürdən yavaş-yavaş silinən şeyləri gəlirsən reallıqda görürsən. Amma hər bir halda mən fürsətə istifadə edib təşəkkür edirəm sizə. Bir, həmkarlıq təəssübkeşliyinizə görə gəlmişsiniz, zəhmət çəkmişsiniz. İkincisi də fürsətdən istifadə edib dəstək olan hər kəsə. İstəyir ictimai sektorda, istəyir mətbuat media olaraq, siyasi xadimlərə, mənəvi dəstək olanlara, maddi dəstək olanlara hər kəsə təşəkkür edirəm. Var olun. Xüsusilə də bu beynəlxalq təşkilatlarda, qurumlarda bu söz azadlığı ilə əlaqədar olan həbslərin və bu çərçivədə də mənim adımın hallanmasında xidmət olan hər kəsə təşəkkür edirəm. Kanada münasibət deyəndə istər dustaqlar məhkumlar tərəfindən və yaxud da orada olan penitensiyar xidmətin işçiləri tərəfindən normal idi. Çünki belə deyildi, hər kəs bilir ki, mən niyə görə həbs olunmuşam, yəni tərtər işini araşdırmışam, haqqı, ədaləti tələb eləmişəm. Belə olduğu halda da münasibət normal olur. Şükür Allah, kiminsə namusuna əl uzatmamışıq, malını uğurlamamışıq, bir cinayətimiz yox. Buna görə də münasibət normal. İçəridə də, yəni həbs həyatında da heç bir nizam-intizam qaydasını pozmurdum, eləmirdim, heç bir cinayətim yox. Ona görə normal. Deyim, məxsus olaraq hansı bir hörmət qoyulurdu məhkumlar tərəfindən bəli, amma administrasiya tərəfindən yox, yəni sezilmirdi. Amma hər bir halda yəni, münasibət normal idi. Ən azından ziyalı olduğuma görə ziyalı kimi mən münasibət görürdüm. Yanınızdakı məhkumlardan hansısa birinin sizə qarşı başqa cür negativ bir münasibəti sezilməyib ki? Sıfır həddində, sıfır. Ümumiyyətlə, bütün məhkumlar mən ora daxil olan kimi bildilər ki, mən haqq ədalət tələb elədiyimə görə həbs olunmuşam. Düzdür, insan fitrətən ədalətə aşiqdir. İnsan həmişə ədalət istəyir. Kimə biz ədalət barəsində sual versək, necə zülmə məruz qaldığından danışacaq, ədalət. Çünki insan aşiqdir, ədalətin aşiqidir. Və bilən kimi ki, mən ədalətə görə mübarizə aparmışam, həbs olunmuşam, avtomatik mən başlayıcılar hörmət eləməyə. Yəni, məhkumlar tərəfindən heç bir əxlaq etika normalarından kənar heç bir mən münasibət görməmişəm. Hamısı olan üstü əxlaq çərçivəsində idi. Yəni, tam normal. Mən deyərdim ki, bilirsiniz, bəlkə kimsə fikirləşirdi ki, biz abidə həbs eləyəcək, orada gedəcək. İndi təəssüf ki, narkomaniya cəmiyyətimizdə baş alıb gedir və həbsxanalarında mütləq əksəriyyəti narkomanlardır, yəni həbs olunublar. Bəlkə orada bir problemə düşsün, narkomanlar ona yəni, məsələn, pis münasibət göstərsinlər, əl atsınlar, əl qaldırsınlar və s. Yəni, bu plan baş tutmadı. Tam əksinə məhkumlardan tam hörmət gördüm. Yəni, xətir, hörmət, izzət, hər hansı bir tədbir olurdu, misal üçün, məhkumluq həyatıdır. Kimisə valideyni rəhmətə gedir, orada bir, misal üçün, ehsan vermək istəyir, kömək göstərirdim, dəstək olurdum və yaxud da hər hansı bir təmiri üçün, misal üçün, bir rəng lazımdır və yaxud da digər, mən kömək göstərirdim. Lampa lazımdır, elektrik lampası xarab olub, nə var ki burada, 60-70 qəpiydi, aldı, dəyişdi və bunu məhkumlar görür. Onun üçün atılan bütün, biz Azərbaycan xalqı belə bir xalqdır ki, onun üçün bir arpa dənəciyi qədər yaxşı iş gör, xətri o qədər əziz eləsin ki, qaldırıb qoysun dağ başına. Ona görə çalışsınlar məmurlar ki, bu xalqa xidmət eləsinlər. Kiçik bir xidməti çox böyük dəyərləndirirlər. Yəni, ikinci bu qədər səxavətli xalq mən tanımıram. Hər hansı bir fəaliyyətlə məşğul olmamışdan öncə əvvəlcə gəl sağlamlıq olsun. Düzdür, 3 il, 5 il mən azadlıqda məhrum olunmamışdım. Bu cəmisi 10 ay 18 gün idi. Amma bu müddət kifayət elədi ki, bir, məndə stomatoloji problemlər yanansın. Yəni, ya vitamin çatışmamazlığı və yaxud da oradakı suyun keyfiyyətinə görə, radiasiyanın yüksək həddinə görə. İki, klinik ölüm keçirdim. Yəqin ki, xəbəriniz var, mətbuatdan izləmişdiniz. Bəli, baxmayaraq ki, penitensiyar xidmət bunu təksib elədi, amma fakt-faklığında qalır. Orada şahidlər də var idi. Təxminən 4 dəqiqəlik müddətə mənim ürəyim dayandı, təzyiqim düşdü, sonra ürək dayanması baş verdi. Amma sağ olsun, həkim mücadilə göstərdi və məni geri qaytardı. Əlbəttə ki, burada Allahın bir lütfu və izni var idi. Və o klinik ölümdən sonra mənim bədənimin sağ hissəsində problemlər yarandı. Keymə, gizilti, 3 mərhələli
müalicə keçmişəm cəza çəkmə müəssisəsində. Amma buna baxmayaraq, hələ də sağ qulağımda daimi səs var. 24-7 bu səs var və getdikcə artır. Bu məni narahat edir. Mən hələ bilmirəm, mənim beynimdə bəlkə geri dönməz bir, hansı bir fəsad yaranır, bir problem yaranır. Mütləq şəkildə birinci bunlar araşdırılmalıdır. Müalicə ola bilər, 2 ay çəksin, ola bilər, 6 ay çəksin. Çünki bu nevroz əsaslı müalicələr bilirsiniz ki, çox uzun müddətdə olur. Hər bir halda müayinələrdən keçməliyəm və müayinələrdən sonra oturub baxmaq olar, mənim müalicəm nə qədər çəkəcək, yəni hansı istiqamətdə mənim problemlərim var, qarşı alına bilər və yaxud da qarşı alınmayaz bir problemlər var. Yalnız ondan sonra qərar vermək olar. Hələlik isə çalışıram ki, azadlığın dadını çıxardım. Yəni, ailə, görürsünüz, qohumlar, dostlar, tanışlar gəliblər. Və məxsusi də təşəkkür eləmək istəyirəm burada. Hacı Vəliyev onun qazi dostlarına, qazi Hacı Vəliyevdən söhbət gedir. Zəhmət çəkmişlər, gəlmişlər və mən bilirəm ki, mən həbsdə olduğum müddətdə də gəlib həm mənim 4 övladıma da dəstək olmaya çalışırdılar ki, onların zehnində bilirsiniz ki, mənim şikayətçilərim qazilər idi ki, mənim övladlarımın zehnində qazilərə qarşı negativ fikir formalaşmasın. Ona görə də məxsusi təşəkkür elədim və bir daha da təşəkkür eləyirəm. Mən müalicə mərkəzində idim. 19 nəfər bəraət aldı Ali Məhkəmədən və onların arasında Allah rəhmət eləsin, çox təəssüf ki, işgəncələr altında həyatını itirmiş şəhid əskər və zabitlərimiz də var idi. Və bunun fonunda bilirəm ki, bir çox zabitlər, düzdür, detallı hələ informasiyam yoxdur, amma ən azından bir neçə zabit buna görə cinayət məsuliyyətinə cəlb olunub və məhkəmə prosesləri də başlayıb. Məhkəmə prosesinin gedişatı barəsində məlumatım olmasa da, amma bu bəraətlərin verilməsi, mənim azadlığım və çox təəssüf ki, hələ də bizim Kaspiyan İnformasiya Mərkəzinin digər jurnalisti İlham Aslanoğlu hələ də həbsdədir, amma inanırıq ki, Ali Məhkəmədə o da bəraət alıb azadlığa qovuşa biləcək. Bu ən azından göstəricidir ki, hakimiyyət, dövlət öz ordusunun adına yaxılmış qara ləkəni təmizləməkdə əzm göstərir. Bir təsəvvürü götürün ki, biz bu ordunun hesabına regionda müəyyən bir gücə çevrilmişik. Düzdürmü? Ən azından regionda gedən proseslərə bir söz sahibi olmaq müəyyən mənada. Təsəvvürü götürün ki, indi bu ordumuza belə bir qara ləkə var üzərində. Mən istənilən halda dövlət və hakimiyyət istəyər ki, öz ordusunun üzərindən bu qara ləkə təmizlənsin. Amma hansı formada? Nə qədər bu ləkə çox dərini hopub. Ona görə nə dərəcədə təmizlənəcək, bunu zaman göstərər. Və mən bugün şərh eləyə bilmirəm, çünki saatlardır çıxmışam. Bəli, bəli, mən təsəvvür götürüm müalicə mərkəzində olanda, yəni bu barədə xəbər gedəndə, təsəvvür götürüm ki, bu bizim yataqxanada məhkumlar dərhal reaksiya verdilər ki, bu Abid bəyin, bu və onun dostlarının ictimailəşdirdiyi, araşdırdığı bir məsələdir. 19 nəfərin bəraət alması həqiqətən də çox uğurlatımdır və İnam Kərimovun Ali Məhkəməyə sədri seçilməsi və xüsusilə də bu son zamanlar xəbərlərdə mən oxudum ki, vəd verib ki, məhkəmə sistemində islahatlar olacaq. Yəni, ən azından bu islahatlar artıq öz nəticəsini verməlidir. Haqqın və ədalətin bərpasında. Heç kim demir ki, məxsus olaraq bu hökum verilsin. Xeyr, ədalət bərpa olunsun. Ədalət bərpa olunsa, nə gözəl. Hamı da onu istəyir. Hətta zərər çəkmişlər özləri də demir, bizim istədiyimiz kimi hökum verir. Ədalət qanun tələbi. Çünki biz bilirik ki, ədalət qanun məfhumunun özünün də üzərindən olan bir məfhumdur. Əgər ədalət yoxdursa, qanunlar var nə olsun, yoxdur nə olsun. Əgər qanun özü ədalətə xidmət eləməyəcəksə, bu qanun olması ondan yaxşıdır. Tərtər işinin araşdırılmasında, söhbə tək məndən gedmir, amma mən deyəndə, burada mənim içində İlham Aslanoğlu da var, Hacı Ramin Buzoğunalı da var, Qurban Məmmədli və digər qanunlar, Müsalə xanım özü də, Əvəz bəy Zeynallı və digər media mənsubları da var ki, hansı ki bu işdə iştirak eləyiblər. Biz neynədik? Biz özümüzün vətəndaş borcumuzu icra elədik. Bizim vətəndaş borcumuz bizə imkan vermədi, bizim vicdanımız. Salamlayıram Qurban bəy Azərfirdim hər kəsi. Təşəkkür eləm dəstəyə görə. Var olun. Amma bu, bilirsiniz, biz vətəndaş borcumuzu yerinə getirdik. Bu insanlar da oraya gəldilər. Vətəndaş borcudan. Bizim daxildə o borc var. İnsan istəyir ki, həmişə nə istəyər? Borcunu ödəsin. Amma
çox təəssüf ki, biz əksər vətəndaşlarda bunu görmürük. Öz vətəndaşlıq borclarını, vicdanlarını tətmin eləmək üçün bu addımları atdıqlarına görə təşəkkür edirik. Bizim borcumuzdur. Təşəkkür eləmək də borcumuzdur. Çünki belə bir hədis var ki, insan yaxşı iş görəni gələk təşəkkür eləyəsən ki, öz yaxşı işini tərk eləməsin, digərlər də ibrət alsın. Əsasən də orada iştirak eləyən, yəni haqqın müdafiə olunmasında iştirak eləyən qazilərə təşəkkür eləyirəm ki, digər qazilərin əməlinə görə, əgər qazilik institutuna bir xələl gələcəkdirsə, onların sayəsində olmadı. Çünki əvvəlcədən mən deyirdim ki, eləməyin, əks halda qazi institutu zərbə altına düşə bilər. Buna görə təşəkkür eləyirəm. Və orada ələlxüsus bu vətəndaş həmrəyliyi deyəndə mənə elə gəlir ki, istər İlham Aslanoğlu, istər Əvəz Zeynallı olsun, ya mənim məhkəmələrimdə biz xalis şəkildə, ixlaslı şəkildə xidmət eləyirdik. Heç bir mənfəət güdmürdük. Əksinə, öz cibimizdən, vaxtımızdan, ailəmizin vaxtından kəsirdik. Bu işə sərf eləyirdik, həsr eləyirdik. Bir özün həsrətmə var idi deyən. Ona görə bu effekt verdi. Mən təşəkkür edirəm hər kəsə. Əvəz bəyin həbsini necə qarşıladınız xəbərini? Əvəz bəyin həbsini çox böyük qanqaraçılıq və emosiya ilə qarşıladım. Mən həmin vaxtda 14 saylı cəza çəkmə müəssisəsinə təzə gətirilmişdim. Və mən bilirdim, baxmayaraq ki, həbsdəydim, mən bilirdim ki, bu mənim hüquqlarımı müdafiə edən, ictimailəşdirən mətbuatda, mediada Əvəz bəyində əvəzsiz rolu var idi və bu böyük bir itki idi. Söhbət tək Abid Qafarovun müdafiəsindən gedmir. İstər tətər işinin araşdırılmasında onun dəvət edib orada danışdırdığı istər polkovniklər olsun, generallar olsun, hərbi ekspertlər olsun, çox əvəzsiz suallar verirdi onlara, əvəzsiz müsahibələr var idi. Onların danışığından yeni-yeni faktlar ortaya çıxırdı. Bu böyük bir zərbə oldu. Təkcə tərtər işinə mi deyək? Xeyr, vətəndaş cəmiyyətinə də, söz azadlığına, mətbuat azadlığına, bu mətbuat azadlığı günü qeyd olundu. Amma görün, nə qədər bizim media işçilərimiz həbsdə idi. Əvəz bəy kimi, media kapitanı neçə illərdir təcrübəsi olan, söz sahibi olan insanın bu formada həbs olunması yəni, heç bir çərçivələrə sığmayan bir şeydir. Və vətəndaşlar da, vətəndaş cəmiyyəti də Əvəz bəyin Zeynalının azadlığı üçün də bax bu cürünə bir həmrəyliyi nümayiş etdirməlidirlər.